Bulaq TV-nin əziz izləyiciləri, salam əleykum. Bugün dünya gündəmini özünə zəbt edən mövzulardan biri Jeffrey Epstein məsələsidir və onun adasında və onun malikanəsində olan cinayətlər və murdarlıqlardır. Bütün dünya hal-hazırda ondan danışır, biz də dəfələrlə o haqda danışmışıq, amma fərqli bir baxışla və məsələnin əsl mahiyyətini bugün sizin üçün araşdırmaq istəyirik. Mən də öz növbəmdə hər birinizi salamlayıram. Həmişəki adətimizdən fərqli olaraq icazə versəydim bugün mən başlayardım, birinci səqeydi deyərdim. Çünki elə keçən söhbətlərdə bir mövzuya toxunmuşdum, istərdim ki onun ardını deyim. Bütün dünyada Jeffrey Epstein məsələsində danışılır və görürük ki, hər kəs öz istədiyi baxışdan baxır. Kim isə şeytanpərəstlik mövzusunu araşdırıb və o məsələ bucağından baxır bu Epstein məsələlərinə, dosyalarına. Kim isə insan hüquqları baxımından və hər kəs öz təhqiq etdiyi, öz araşdırdığı və öz fikri baxımından bu məsələyə baxır. Və biz elə izləyicilərimizin bildiyi kimi öz düşüncəmiz, öz mütaliəmiz və öz araşdırdığımız sahələr haqqında danışmışıq həmişə. Və o da haqq və batil, Allah və şeytan, düz və yanlış cəbhələrinin bugün həmişəkindən çox üryan və açıq olan savaşı haqqında danışmışıq və bu məsələyə bu baxışdan baxmaq məncə yaxşı olar. Və əslində bunu da qeyd edim ki, bu məsələdən danışanda orada baş verən cinayətlər, orada baş verən çirkinliklər və orada olan şəxslər və orada olan hadisələr haqqında danışılır. Heç kəs bu məsələnin mahiyyəti haqqında danışmır. Ki, bu ada kimlərin adası olub, nə üçün bu ada yaranıb və hədəf nə idi? Və əvvəl dediyim kimi, haqq və batil cəbhəsi, ya Allah və şeytan arasında olan cəbhənin savaşı bugün açıq-aşkar görünür və bu məsələnin də o haqda olan qeydləri və ona əlaqələri varsa, inşallah onu da sən deyəsən. Bir fakt vurğuladın ki, hər kəs öz baxışı ilə baxır. Bəli, hər kəs öz prizmasından baxır və bütün baxış prizmaları da formalaşan baxış prizmaları və təfəkkür, düşüncə tərzi hər kəsin özünə uyğun. Bunlar etiqad və ideologiyadan qaynaqlanır. Ona görə də kimin etiqadı, ideologiyası nəyin üzərindədirsə, onun üzərində baxırsan. Məsələn, satanizm məsələsi filan. Hərə öz ideologiyasına əsasən araşdırır. Əlbəttə, bizim də ideologiyamız və etiqadımız axırı zamanı, yəni apokaliptik bir baxışdır. Yəni, ilahi hökumət kontekstində və o hökumətə gedən proseslər kontekstində bu hadisəni dəyərləndiririk. Bəli, Epstein məsələsi və bunun kimi onlarla, yüzlərlə çirkinliklər getdikcə sürətlə niyə üzə çıxır? Çünki əvvəlki istəyir tək çıxışlarımızda, istəyir podkastlərimizdə toxunduğumuz bir məsələ var. Sözün həqiqi mənasında imperializmin başı olan Amerika Birləşmiş Ştatları ki, məxsusən son 200 ildə dünyada müstəmləkəçilik siyasəti yürüdürdü. Onun, necə deyərlər, və onu idarə edən qüvvələrin, mən həmişə bir misal vuram, divin şüşədəki canı misalında, mərkəzi, məxsusən də Qərbi Asiyanı, olar ki, Middle East, yəni yaxın şərqi idarə etmək, çünki həm maddi, həm mənəvi, həm siyasi, müxtəlif prizmalardan baxanda, yəni dünyanın qəlbidir bura. Buranı idarə etmək və böyük İsrail məsələsi kontekstində bizim baxış kontekstimizin müqabili olaraq, yəni ziddiyyəti olaraq şeytani prizmadan öz hökmranlıqlarını və hegemoniyalarını yürütmək üçün İsrail lazım idi bunların baxışı ilə. Amma Epstein məsələsi, biz deyirik, niyə çıxıb söhbət bunun üzərindədir və bu onun kimi onlarla məsələ hələ bundan sonra da açılacaq. Bəlkə də elə məsələlər açılacaq bu yaxın 2-3 il ərzində, 4 il ərzində ki, Epstein məsələsi unudulacaq. Bu da ola bilər. Ona görə ki, boğulan saman çöpündən yapışır misalındakı kimi
bunların baxış konteksti və çərçivəsində olan İsrail planı böyük ölçüdə suya düşüb. Və əsas idarə, biz deyirik ya həmişə, hətta bu döyüşləri biz səninlə bu podkastda dəyərləndirəndə Venezuela məsələləri, müxtəlif məsələləri, İranda baş verən məsələləri qlobal biz təhlil edirik və obyektiv baxmağa çalışırıq. Orada həmişə bu nöqtəyə işarə edirdik ki, İsrail məsələsi, yəni Siyonizmin mərkəzi, Amerikanın düzdür bazaları var. Dünyada beynəlxalq qanunlar çərçivəsində filan görünən formada hərbi adlandırılan bazalar var. Amma biz bir şeyə təkid edirdik səndən. Ən böyük bazası İsraildir, Amerikanın. Amma bugün həmin imperializm və onları arxadan idarə edən qüvvələr görürlər ki, Siyonist rejim, yəni İsrail, çox böyük ölçüdə varlığını əlindən vermək üzrədir. Mən buna qısaca icazə versəydin, bir neçə cümlə ilə bu prosesi deyərdim ki, bəhsin davamında da inşallah sən özün əlavələr eləyərsən. Məxsusən diqqət eləsən 2000-ci ildən sonra İslam inqilabı yaranandan 2000-ci iləcən nə qədər embargo filan güc qoydular, hərbi, iqtisadi müharibə alınmadı. 2000-ci ildən sonra Kondoliza Rice başda olmaqla yeni plan verdilər bu məntəqə üçün, məxsusən müsəlman ölkələr arasında. Reformizm, yəni yenidən baxılmalıdır bu işə. Elə bunun dalıyca gəldi 2001 Əfqanıstan, 2003 yenidən İraq. Maraqlı nədir? Mən bu İsrailin əriməsini demək istəyirəm. İran İslam Respublikası yaranan inqilab və ona bağlı olan onların dili ilə desək proksi qüvvələri, amma qardaşları deyək. Qardaş qüvvələri Yəməndə, İraqda, Livanda və sair, hətta Fələstinin özündə bunların tədricən inkişafı balanslı şəkildə, mərkəzlə balanslı şəkildə, yəni İranla balanslı şəkildə məcbur elədi bu reformizm planları ki var idi 2000-ci ildən bu tərəfə. Bunlar da qarşı tərəf, yəni şeytan cəbhəsi reformizmə başladı. Haqq cəbhəsi yolundan döyüşənlər də yeni plan, İsraili tədrici sanki əritmə planına başladılar. Bunun da ilk nöqtəsi harada oldu? 2006-cı ildə, məxsusən ilk qabarıq nöqtəsi, əvvəldən var idi. 2006-cı ildə Livanın Livanın bu azadlıq cəbhəsi 2006-cı ildə ilk şoku dünya imperializminin hər mənada təhlükəsizlik, investisiya, nə bilim, iqtisad filan hər mənada siyasi mərkəzi olan və fəsad mərkəzi olan İsrailə qarşı açılmış tədrici məhv edilmə prosesinin ilk şokunu yaşatdı. Livanın cənubundan çıxartmalı. Ta bu tədrici ərimə prosesi aylar, illər keçdikcə tədricən gedir, amma sürətlənir. Ki, əsas nöqtəsi 2023-cü il oktyabrın 7-sində bir daha görsəndi ki, Əqsa tufanı ilə və bu zərbələr də harda dəyirdi onlara? Hər zərbə dəydikcə bu tədrici ərimə prosesində o vaxt dəyirdi ki, İsrail istəyirdi ki, planını icra eləsin neçə ildən sonra. Məsələn, Livanı istəyirdi götürsün, 2006-da ağzının üstündən dəydi. Fırlandı, gəldi, indi ortada hadisələr oldu, amma əsas qabarıq. 2023-ə qədər Qəzzə xalqının soyqırımını unudurdu, dünyaya unudulurdu. Normalization, normallaşdırma filan bəhanələri ilə 2023-də bir dənə də bu tədrici prosesin ikinci zərbəsi dəydi bunlara. 2023-dən bu tərəfə proseslər irəlilədi. Bu səfər Ərəb-Med onların layihəsi Yəmənin vasitəsilə düşdü belə deyək, şok vəziyyətinə. Daha sonra 2025-dəki bu baş verən hadisələr. İranın onlara vurduğu milyonlarla kəşfiyyat zərbəsi, 3 gün sonra 12 günlük onların 10 illik hazırladıqları ən azı qəfil hücum prosesinə qəfil cavab və
böyük strateji zərbələr şoku. Yəni fikir versək, bu sən ki deyirsən bu hardan başlayır və bu Epstein məsələlərin buna nə əlaqəsi var? Buna diqqət eləmək lazımdır ki, imperializmin bu döyünən ürəyi olan İsrailə son 20 ildə deyək də 2006-dan bu tərəfə gedək, son 20 ildə 4-5 dənə ağrıdıcı zərbə vurulub və bu zərbələr İsrailin tədrici nabudluq prosesini gücləndirir. Nabudluq prosesi gücləndikcə İsrailə yığılan insanlar da onlar sakin olaraq qələmə verir. Bilirik ki, hamı bilir ki, sakinlər deyil, 6-7 milyon idi. Orada dinc əhali yoxdur. Dinc əhali yoxdur. Onlar investisiya qoymağa, can və mal təhlükəsizliyinin ən, belə deyək də, yer üzündə beheşt söz verib gətirmişdilər onlar ora. Bu zərbələr tədrici olaraq onlara dəydikcə və can və mal təhlükəsizliklərinin ortadan getdiyini gördükcə İsrailin ərimə prosesi daxildən daha güclənir. Dünən bugün baxırıq da, indi yəqin əzlər də görərlər, biz izləyənlər xəbərlərdə o həridilər məsələsi yenidən qalxıb. Yeni deyil o, neçə il? Yox, yenidən qabarıb. Bu tədrici proseslərin bəli, balans olaraq gedirdi. Amma yenidən belə deyək də, şölələnir mənasında qalıb. Bu ərimə prosesi sürətləndikcə və sona çatdıqca daxildəki problemlər qabarır. Daxildən problemlər qabarır və gedənlər qayıtmır. Keçən səfər bir statistika özləri göstərdi, 40%. Sən qayıtmırsan da bir dəfə toxundun podkastda. Gedənlər qayıtmır və qalanlar da artıq içəridən partlama prosesini daha da şölələndirirlər. Yəni içəridə olanlar da yol axtarırlar. Ümidsizlik. Çünki artıq onlara həm can və mal təhlükəsizliyi təmin olunmur deyə böyük bir ümidsizlik yaşayırlar. Onlar ümidlə gəlmişdilər. Həm ümidsizlik, həm də kənarında artıq onları idarə edən qondarma da olsa dövlətlərinə qarşı nifrət, hətta bir-birlərinə qarşı bəzən qrup halında nifrətlər qabarır. Yəni onların o çöküşü və məhvi üçün biz yüzlərlə fakt deyə bilərik, amma ən önəmlisi və ən böyük hal-hazırda və ən güclüsü ilə sənin qeyd etdiyindir ki, daxildən bunlar böyük bir çöküşlə üzləşiblər. O dediyin kimi, yəni daxildə heç bir ümid yoxdur. Gedənlər qayıtmır, böyük elm adamları olsun, onların önəmli insanları, alimləri və s. çıxıb gedirlər və daha artıq geri dönmürlər. Və daxildə olanlar da getməyə bir yol axtarırlar. Nifrət, qəzəb və kinlə baxırlar. Bunlar bizi gətirdilər burada, dediyin kimi, sərvət, rahatlıq, asayiş vədələri ilə gətirdilər və bizim hamımızı ölümə verirlər. Sanki belə bir düşüncə də orada hal-hazırda malikdir. İndi biz dediyimiz kimi Şər imperiyası var ki, görünmədən dünyanı idarə edirdi və İsraili Nildən Fırat çayına qədər genişləndirib, açıq-aşkar və görünərək dünyanı oradan idarə etmək niyyətləri var idi. Artıq o hədəflərindən əl üzüblər və o proyektləri iflasa uğrayıb. Necə şeylər, keçmiş söhbətlərdə mən özüm qeyd etmişdim tək danışanda ki, bunların proqramları öz plan üzrə gedirdi, İmam Xumeyninin mərcəiyyəti başlayana qədər. O vaxtdan bu günə kimi bunların heç bir tutarlı və ciddi qələbələri və uğurları olmayıb. Və artıq ona yaddan da çıxardıblar və talihlərlə barışıblar ki, o böyük Nildən Fərata olan o ideya və o düşüncə həyata keçməyəcək. Sadəcə bu kiçik İsraili qorumaq istəyirlər ki, o məhvə və yox olmağa gedən İsraili qorusunlar. Və nə etməlidirlər? Xalqa bir ümid verməlidirlər. Bir işıq ki, uzaqdan görünən bir işıq ki, baxın, bir gələcəyə ümid var. Niyə? Çünki artıq heç kim öz malından keçmək istəmir o torpaqlar üçün. Heç kəs öz canından, öz vaxtından, öz sərmayəsindən, özünü zəhmətə salmaq istəmir orada daxildə olanlar. Niyə? Çünki işğal olunmuş torpaqlarda vətən deyil ki. İnsan vətəni üçün canından da keçər, malından da keçər. İşğal olunmuş torpaqlarda artıq məyus olublar və heç bir dəyəri yoxdur onlar üçün. Orada yaşayan xalq da demək, kütlə üçün. Çünki yəni, dinc əhali yoxdur orada, xalq deyəndə dinc əhali mənasına gəlir. Bir işıq göstərmək istəyirlər ki, baxın, gələcəyə bir ümid var. O da nə olmalıdır? Haqq cəbhəsinin başda İran olmaqla məhv etmək, zəiflətmək ya məhvə bənzər bir zəiflik, güclü bir zəiflik ki, uzun illər özünə gələ bilməsin. Və onu etmək istəyirlər. Qarşı tərəfdə ki, haqq cəbhəsidir. Bunlar kimdirlər? Bunlar
Hamısı bir sərkərdəyə baxır, bir bayraqdara baxır. Ki, o bayraqdar da Seyyid Əli Xamenei cənablarıdır. Və daima, yəni rəhbər olmamışdan öncə, inqilabdan öncə bir cavan tələbə olduğu vaxtdan bu günə qədər daima bir şüar olub, ehtəl husnəyəyn. Yəni, iki yaxşılıq var. Bunlardan biri olacaq. Ya düşməni məhv edəcəyik, tam qələbə çalacaq ki, bundan gözəl bir şey yoxdur, biz qalib olacağıq. Ya da ki, bu yolda və bu mübarizədə şəhid olacaq ki, şəhadətdən də uca məqam yoxdur və yenə də qalibi. Yəni, elə bir ideologiyadır ki, burada məğlubiyyət hatta bir şey yoxdur. İndi onlar da düşünürlər, bir zəif, məfluc və ümidini əldən vermiş bir xalqdır özlərində. Qarşı tərəfdə isə nə ölümü özünə məğlubiyyət bilir, nə mübarizədən yorulur, nə... Yəni, qalıblar belə ki, bunlarla biz necə başara bilərik? Bunlara qarşı biz nə edə bilərik? Acizcəsinə qalırlar. Necə ki, ali məqamlı rəhbərin bir sözü var, onun mütləq eşidibsən, o belə zəhəmli şəkildə çıxış edir, cavanlığındadır. Deyir ki, biz heç vaxt məğlub olmayacağıq. Allah Taala məğlubiyyət qapılarını bizim üzümüzə bağlayıb. Bəli, Allah deyəsən Cəbhədə deyib o sözü ki, Allah Taala məğlubiyyət yollarını bizə tam şəkildə bağlayıb. Onlar da, bir elə mən həmişə qeyd etmişdim ki, dünyanın sərvətin və qüdrətin idarə edən insanlardılar. Sərvətin, yəni dünya pulu, dünyanın ləl-cəvahiridir, sərvətidir, qızıllarıdır, bunların əlindədir və dünyanın da qüdrəti, yəni hakimiyyətlər bunların əlindədir. Və indi qarşı tərəf, Şər imperiyası, İsrailin timsalında ola bilər, ABŞ-ın təzəssümündə ola bilər və ya qərb dünyasının görünüşündə ola bilər. Oturub bir fikirləşirlər ki, biz belə bir yenilməz ruhiyyə və yenilməz bir ideologiya qarşısında necə mübarizə apara bilərik. Və onların, biz əvvəlcə də qeyd etmişdim ki, bunlar dünya qüdrəti və sərvəti bunların əlindədir. Yəni, dünya sərvəti, bütün dünyanın ticari dövriyyələri, qızılı, sərvəti və pulları bunların əlindədir və bunlar idarə edirlər. Və dünya qüdrəti, yəni hakimiyyətlər və quruluşlar və dünyanı idarə edən şəxslər də hamısı bunlara xidmət edir. Bunlara xidmət etdiklərinin də yolları var. Yəni, ola bilər kimsə bir gün bunlara xidmət edir, sabah bunlar onu fikirləşirlər ki, bunların üzrə qarşı çıxmasın, bunların sözlərindən kənara çıxmasın, bunlara xəyanət etməsin, itaatkarlıqlarında qalsın. Ona görə o şəxsləri bildiyimiz kimi murdarlayırlar. Və baxırlar, tapırlar o şəxslər ki, hansısa qüdrət, hansısa məqam haqqında, yəni ehtiraslı şəkildə susuzdular. Onları tapırlar və deyirlər ki, sən hansısa prezident olmaq istəyirsən, ya filan məsuliyyəti götürmək istəyirsənsə, gərək biz dediyimiz yerlərdə hazır olasan, biz dediyimiz işləri, o cinayətləri və çirkinlikləri edəsən və kamerada çəkir. Yəni, o şəxs bilir ki, gedəcək ora və çıxandan sonra artıq bilir ki, murdarlanıb. Belə bir şey deyim, məsəl üçün, siz baxın, Avropada hal-hazırda biz görürük ki, xalqların içində siyonistlərə və İsrailə qarşı necə şiddətli bir qəzəb və nifrət var. İndi biz görürük ki, Almaniyanın baş naziri açıq-aşkar İsraildən himayə edir və necə lazımdır onları dəstəkləyir. Artıq bilinir ki, yəni, bu öz daxili siyasətində bir növ intihardır. Çünki sən bilirsən ki, xalqın hal-hazırda İsraildən qəzəblidir, gəlib o İsraili tərifləyəsən və onu himayə eləyəsən. İntihardır, siyasi bir intihardır sənin üçün, amma məcburdur etsin. Artıq bilinir ki, o məcburdur və başqa yolu yoxdur etmək üçün. Ona tapşırıq gəlib ki, o işi görməlisən. Və bunları da murdarlayırlar. Həm mali baxımından harasa pul köçürməlidir, filan etməlidir və o kompromatlar da hazırlanır. O pulun gedmək, yəni qara yollara xərclənir. Onlar saxlanır ki, istədikləri vaxt onları açıq-aşkar üzə çıxardıb həbs edə bilərlər və ya cinsi istismarçılıq və pozğunluqla da əxlaqi baxımından da murdarlayırlar. Ki onlardan da biri Epstein adasıdır ki, sən onu qeyd etsən daha gözəl olar. Bayaq da dediyimiz kimi Epstein məsələsi və Epstein məsələsi təkcə bir fakt deyil. Bəlkə bundan əlavə, əslən, heç tutaq ki, bilmirik, təkcə bizim üçün Epstein məsələsi açılıb. Onlarla belə adalar var. Amerikadan özündə, Amerikadan kənarda ki, necə ki, Qəzzafi məsələsində, Qəzzafinin özünü
düzdür, biz həmişə bir tərəfini görürük. Qəzzafinin silahlarını əlindən aldılar, nə bilim filan elədilər, təslim elədilər. Amma onun Qəzzafi və Qəzzafi kimlər? Məsələn, bugün xəbər gəlir, mən bugün gördüm səhər-səhər o xəbəri. Epstein məsələsi bu dəfə təzə qabardılanda yenidən, o Ben Zayed var idi, Birləşmiş Ərəb Əmirliklərinin kralı. Onun adı çıxmışdı, şəkli çıxdı. Amma bu günləri xəbər gəlir ki, Ərdoğanla görüşü var idi, təxirə salıblar, niyə beyin insultu keçirdi deyib. Bəzi məlumatlar belə deyir, Türkiyənin kanalları da deyirlər. Amma belə görünür, ərəb kanalları deyir ki, nə bilim, səhhətində problem var, amma Türkiyə bəzi kanalları deyir, beyin insultu keçirdi. Yəni, Epstein adı ilə çıxdı, indi beyin insultu keçirdi. Ya budur ki, keçirdiblər onun üçün, ya da özü keçirdib. Sən ki, deyirsən, murdarlayırlar dünyanı idarə eləmək üçün. Bəli, və gözəl digər bir fakta toxunursan, orada kadr və sərvət, yəni maliyyə məsələsi. Mən buna bir neçə dəfə toxunmuşam əvvəllər. Framasionerlərin o hazırladığı Sion Yahud protokolları var. 19-cu əsrin son illəri idi ki, orada maddələrdən biri dəqiqliklə buna toxunur. Bax, gör necə gəlir, Epstein məsələsi onun içindən çıxır. Söhbətə bax, mən maddəni bütöv deməyəcəm. 2 cümlə var orada. Deyir ki, xoşbəxtlikdən qızıl və mətbuat bizim əlimizdədir. Sonra deyir ki, əlbəttə biz bunları ələ gətirmək üçün minlərlə qurban vermişik, Yahudlar özlərini deyir. Və bizim verdiyimiz bir qurban digərlərinin verdiyi 1000 qurbandan üstündür. Yəni, bir Yahud, yəni Sion öldürsən, bunlar üçün dəyərlidir ən azı 1000 dənə adi digər xalqlara. 1000 dənəsə. Yəni, 1000 dənə onlardan öldür, 1 milyon gərək qırıla bu tərəfdə. Bu özü Epsteinin tablosunu bizə göstərir əslində. Əvvələn ki, dedin, kadr və iqtisadiyyat. Bunlar nə deyir protokolda? Deyir ki, xoşbəxtlikdən qızıl. Qızıl nədir? O zaman Yahudilər Avropada bununla fırladırdı. Dünya iqtisadiyyatı qızıla söykənirdi əsasən. Yəni, xoşbəxtlikdən iqtisadiyyat və mətbuat. O zaman mətbuat, yəni bu media. Kadrları da necə yönləndirirlər? Mətbuatla, media ilə. Epstein içində nə iş görürlər? Balaca, bax indi bir balaca, müəmmalı şəkildə gah çıxar. Elə bir, məsələn, Trumpın adı. Deyirlər ki, orada 36 min dəfə çəkilib. Şəxsən Trumpın adı. 36 min dəfə çəkilib, amma məhkəmələrdə güya gedir, hələ ki, proseslər gedir bu Amerikada. Mən dünən eşitdim ki, 6 milyon sənəddir, 3 milyona yaxına açılıb, amma onu da açmırlar tam. Məhkəmə prosesində belə tam açmırlar. Hələ müəmmalı şəkildə, qorxuda, biraz görsədir saxlayır, Niyə? Təbii də, həmin o dediyimiz o Yahudların media bizim əlimizdədir. Bir balaca çıxardır, təhdid eləyir ki, yəni, sənə icebergin görünən üzünü çıxardmışam, amma çox şeylər var. Məsələn, Trump misalını çəkdik. 36 min dəfə çəkilib, amma Trumpdan 2-3 dənə şəkil çıxardıblar. Biraz çıxardırlar. Keçən səfər FBI idi ya, CIA deyəsən, bilmirəm. Çıxartdı bu, təzə qızışanda bu Epstein məsələlər. Çıxartdı, 1 saat keçmədi sosial platformasında. 1 saat keçmədi, təzdən onu ortadan apardı, göstərmədi dahi. Bu kimə işarədir ki? Bu təbiidir də Trump kimilərə və o qızım sənə deyirəm, gəlinim sən eşit, Ben Zayedlərə və məntəqədə olan digər müsəlman rəhbərlərinə və bir faktı da qəşəng vurğuladın. Onlara ki, kadr lazımdır və bu hakimiyyətləri özlərinə kadr olaraq seçiblər və media ilə onları kontrol edirlər. Və digər tərəfdən də nə lazımdır? Dünya iqtisadiyyatı məsələsi lazımdır. Bugün bizim baxışımızla dedikdə baxırıq, ideoloji baxışla, şeytan cəbhəsinin müqabilində nə qədər dayanıqlılıq göstərirsə bu qarşı cəbhə, ilahi haqq yolunda döyüşən cəbhə, bunların 2 dənə qanadı ki, kadr və iqtisadiyyat getdikcə tənəzzülə uğrayır və çox sürətlənir. Bu tədrici, rəhbərin vurduğu kimi qolləyə, zirvəyə yaxınlaşdıqca daha çox bunların sürəti artır, tənəzzül. Niyə? Yaxşı dedin, Almaniyanın kansleri. Təkcə özləri deyil,
Epstein'in arxasında dayananlar deyil. Onların oynatdığı Trump kimi, nə bilim o Almaniya kansleri kimi, bəzi ərəb liderləri ki çıxdı. Onlar kimi adamların da çehrəsi, yəni onların öz kadri olaraq yanır. Və biraz özləri yandırır ki, onları qızışdırsınlar, bir addım atsın siyasi, hərbi arenada. Amma digər tərəfdən gözəl bir məsələ, buna görə deyirəm bu gözəldir ki, xalqların oyanış dalğası, bayaq dediyində qloballaşma. Bu xalqların oyanış dalğası qloballaşır və çox sürətli qloballaşır. Bu da onların fiqurlarını bəzən özlərinin Epstein formasında yandırmasına səbəb olur. Bax, buna səbəb olur. Gözəldir, amma bir şey qeyd etmək istəyirəm. Bunların o dünya sərvəti və qüdrəti ki, bunların əlindədir. Dünyanı idarə edilmək üçün bunlara kadrlar lazımdır, dediyin kimi. O kadrlar bunlar üçün işləyənlərdir, bunlara xidmət edənlərdir və bunları murdarlamaq üçün məhz bir yerə yığmağa ehtiyac yoxdur ki. Və riski də çoxdur. Və tez bilinərdə tablo. Bəli, ona görə ola bilər ki, dünyanın hər yerində olsun buradan. Yəni ağla gəlməyən nöqtələrdən, ölkələrdən, şəhərlərdən bu ada kimi yerlər çıxsın. Amerikanın özündə də sən qeyd etdiyin kimi onlarla yerlilər ola bilər. Epstein bunları biridir ki, çıxır üzə. Qəzzafini dedin, çox gözəl. Qəzzafi neynədir? Bunlar dünya sərvətini necə idarə edirlər? Qəzzafi gəlir, Saddam Hüseyin olsun, İranda keçmiş şah Pəhləvi olsun, Pəhləvini deyim. 200 illik bunlar təxminən imperatorluq qururlar, şahlıq sülaləsi qururlar və xalqın sərvətini, təbii sərvətlərini, iqtisadiyyatını bütün məhv edirlər, oğurlayırlar, özünçiləşdirirlər, aparırlar xaricdə bunların banklarında, bunların o mərkəzlərində yatırırlar ki, özləri üçün pul yığırlar. Bir balaca xalq acından ölməsin deyə xalqa buraxırlar o pullardan. Amma əsas o böyük məbləği özləri üçün yığırlar, aparırlar xaricdə. Bu Qəzzafi olsun, Saddam Hüseyin olsun, Pəhləvi olsun, devriləndən sonra o pullar hara gedir? O yığdıqları milyardlarla öz xalqlarının sərvətini oğurladıqları kim indiyə kimi görüb ki, məsəl üçün Qəzzafinin oğlu gedib o milyardlarına xərcləyib. Saddam Hüseynin ailəsi, qalanları falan ya qohumları o puldan xərcləyiblər. O pul hara gedir bilinmir. Hara yoxa çıxır, təbii ki, yəni özlərinə götürürlər. Hansı pulu öz xalqlarının uzun illər, 10 illərlə oğurladıqları, xalqlarına zülm edib o pullar, xalqın haqqını qəsb etdikləri pulları gəlib, axırda da bu uzun illərdən sonra devrillər bunları, Ərəb baharı yaratdılar. Neçədən Ərəb hakimiyyəti devrildi. Nə oldu onların o milyardlarla uzun illər yığdıqlar pullar? Kimin məlumatı var o pullardan? Hara getdi o sərvətlər? Heç kimin xəbəri yoxdur. Və ya deyək ki, istifadə edirlər. İndi Trump'ı dediyin kimi çıxardılar yavaş-yavaş üzə. Niyə? Trump neyniyib? Trump bunlara xəyanət edib. Trump bunlardan üz çevirib, çevirə bilməz. Trump bunların sözünə baxmır. Niyə çıxardılar üzə? Əsas məsələ budur. Baxın, biz görürük ki, İsrail çökür, İsrail dağılır. Haqq cəbhəsinin rəhbərliyi ilə. Neçə gün qabaq elə bir yazını mən Twitter'da, yəni keçmiş Twitter'da X-də yayılan bir xəbər idi. Onu tərcümə etdim, paylaşdım. İsrailli bir ictimai fəaldır. Deyir ki, Ayətullah Xameneyi bugünün Che Guevara'sına çevrilir. Deyir ki, Ayətullah Xameneyi bugün müasir Che Guevara'ya çevrilir. Deyir, mənim sözümü yadda saxlayın. Çox keçməyəcək ki, qərbdə, Avropada cavanların tişertlərinin və geyimlərinin üzərində Ayətullah Xameneyinin şəklini görəcəksiniz. Yəni, bu cəbhə İsraili və bunların uzun illər qurduqları imperatorluğu çökürdür. Və Trump hal-hazırda eləməlidir. Trump'a deyilər, ged İranı məhv elə. Ged İranı zərərsizləşdir. Trump da deyir ki, sanksiya qoymuşam. Deyir, sanksiya 40 ildir siz bunlara sanksiya qoyursunuz. Biri çox gülməli bir şey deyirdi. Deyir, yeganə şey ki, sanksiya qoymuşsunuz, günəşin işığıdır ki, İrana gəlməli. Yəni, bunu da qarşısına ala bilirsiniz də alardınız. Ayətullah Xameneyinin buyurduğu kimi, yəni nə əllərindən gəlib ediblər, nə etməyiblərsə, yəni elə bilməyiblər. Bu önəmli bir məsələdir. Deyir ki, ixtişaşdır ki, daxildə 30 dəfə siz bu 40 ildə çevriliş edirsiniz. Çevrilmir də bu daxildən siz bunları dağıda bilmirsiniz, çevriliş edə bilmirsiniz. İxtişaş yaratmaqdan heç bir faydası olmur. Deyir, neyniyim? Ged hücum elə. Hərbi müharibə başladı.
Trump da oturur, indi orada uzaq başı 10 nəfər, 15 nəfər adam var, mühüm insanlar ki, indi o Ağ Evdə, Pentagonda ki, qərar verməlidirlər ki, müharibə necə olacaq və hardan başlayacaq, harda bitəcək, hansı hədəflər uğrunda olacaq. Deyir ki, mənə bir plan verin, İrana qarşı istəyirəm hücum edim. Hamısı bir-birinə baxırlar, plan yoxdur. Niyə plan yoxdur? İranın nəyi var bilmirik. Yəni, İranın bütün hərbi üstünlüyü bunlar üçün qeyri-müəyyəndir. Və bilmirlər ki, nə ilə üzləşəcəklər. Deyirlər ki, bəli, başlayaq İranı, vuracaq İranı çox zəiflədəcəyik. Ola bilər 50 dənə, 100 dənə, 200 dənə nöqtəni vuracaq, amma İran nə vuracaq? Necə vuracaq? Haranı vuracaq? Deyirlər ki, Trumpa ki, bu müharibə həm səni bitirəcək, həm bizi bitirəcək, həm Amerikanı bitirəcək. Amerikanın, bəli, və geri addım atmaq istəyir, geri addım atanda görürük ki, dosyalar çıxır, həmən o şər imperiyası ki var, Trumpı təzyiq altına alır ki, müharibə etməlisən. Və Trump da qalır belə bir vəziyyətdə ki, nə etməlidir? Yəni, bu da dosyaların üzə çıxmağı, bu sənədlərin hamısı məhz bura baxır ki, İranı Trump zərərsizləşdirməlidir və bu işi bacara bilmir. Bəli, tamamilə doğrudur. Hətta elə söz və bir misalla da istəyərdim. Çünki ətraflı bəhs oldu. Çox əlavə eləmək istəmirəm ki, vaxt alınsın. Elə bugün ali məqamlı rəhbərin görüşündəki düz sənin elə sözü tamamlayır o söhbət. Çıxışı Trump həqiqətən bugünkü söhbətdən sonra bütün dünya tamamilə bunu daha aydın gördü ki, Trump belə deyək də, o burada dilləri haləti ərri, mişar vəziyyətində, biz yuxarıda bu aşağıda saqqal vəziyyətində həqiqətən o vəziyyətdədir. Yəni, arxadan o Epstein məsələsi ilə bunu konkret şəkildə itəliyirlər dibi görünməyən bir cəhənnəmə tərəf. Onun da cəhənnəminin adı İran sahilləridir, belə deyək. İranın içərisinə hələ gələnməz sahilləridir. Ki, ali məqamlı rəhbər də bu günləri Təbriz xalqı ilə görüşdə buna gözəl işarə vurdu. Dedi, 2 dənə qəşəng nöqtə dedi. Birində dedi ki, Trump, yəni Amerikan prezidenti deyir ki, hey oturur durur, deyir ki, bizim ən güclü ordu bizdədir filan. Dedi, bunu da unutmasın ki, ən güclü ordular bəzən elə bir şillə yeyirlər ki, yerindən qalxa bilmirlər. Bunu adi bir məmur demir. Bütün dünya da bilir ki, bunu sən vaxt dedin, Che Guevara'ya dönəcək. Bunu İsrailli belə görürsə, bütün dünyanın ağıllıları bilir bunu. Və bir də ikinci nöqtəndə orada deyir ki, hey oturub dururlar, tez-tez deyirlər ki, o deyir, müzakirə üçün qorxudurlar. İndi rəhbər ona toxunur, deyir, tez-tez deyirlər ki, donanma gətirmişik, nə bilim, hərbi gəmilər gətirmişik. Deyir, bəli, hərbi gəmi qorxulu bir aparatdır, amma ondan daha qorxulusu budur ki, o gəmini batıracaq və dənizin dibinə qərq edəcək, batıracaq silahdır. Çox gözəl, çox əzəmətli sözdür bunu və hamı bilir ki, yəni bu şəxs 80 neçə illik ömründə heç kəs deyə bilməz ki, filan yerdə rəhbər söz dedi, blof idi. Bəli. Deyə bilməz ki, filan sözü səhv çıxdı. Deyəməz ki, filan iddianı etdiyi yalan idi. 80 neçə illik bu insanın mübarək həyatında bir dəfə də o söz görünməz. Söhbətlər istəsən burada yığışdıraq. Amma bir sual yarana bilər, əziz izləyicilər. Bəzilərində də yaranır, hətta bizə də yazırlar ki, siz İranı niyə bu qədər güclü bilirsiniz? Yəni, bütün dünyadakı gərginlikləri və bütün dünyadakı olan hadisələrin mərkəzini İran bilirsiniz və İranı siz bu qədər mi böyük bilirsiniz? Necə ola bilər ki, İmam Xümeyni haqqında danışdığım söhbətlərdə, xüsusən gördüm, Facebookda çox yazırdılar və ya Ayətullah Xamenei cənablarından da biz danışanda deyirlər ki, siz bu insanları niyə bu qədər böyük bilirsiniz? Necə ola bilər ki, bunlar tək başına bütün dünya ilə savaşsınlar və bir növ təhlil edə bilmirlər bunu. Və bu bizim tərəfimizdən sizə borcumuz olsun ki, bu məsələni dəqiq və ətraflı sübutlarla araşdırıb sizin hüzurunuza təqdim edək. Və o zamana kimi sizdən bir xahişim var, dualarınızı da bizi unutmayın, dualarınızdan bizə əsirgəməyin. Paylaşmaqla, abunə olmaqla, digərlərinə bizim kanalımızı izləməyi tövsiyə etməklə bizə dəstək ola bilərsiniz. Allah'a əmanət, sağ olun. Allah'a əmanət olun.